Dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Torpağın da, evin də kupçası olan dövlət ipotekasına yararlı 3 otaq şəxsi sahibindən təklif olunan qoşa daşla inşa edilmiş, dayanacaqla məsafəsi 150 metr olan məktəbə, marşruta yaxın bir ərazidə yerləşən həyət evimiz satışa çıxarıldı dəyərli izləyicilərimiz. Qeyd edim ki, evimiz ətrafı tam yaşayışdır və yaşayış üçün lazım olan zəruri obyektlərin hər birisi ətrafda mövcuddur. Qeyd edim ki, həyət yanı sahəsinə rahatlıqla avtomobil daxil etmək olur. Baxın, bu formada həyət yanı sahəsi var. Ehtiyat su bakı da qoyulub, gördüyünüz kimi. Həyətdə əlavə olaraq, baxın, belə bir yay mətbəxi adlandırmayaq. Ən azından qazıdır, suyudur, yəni çəkilibdir. Həyətdə nəsə, belə deyim, bişinti falan eləmək olar. Pəncərələr hamısı öz həyət yanı sahəsinə açılır. Həyət tamit daşlarla döşənilib, kanalizasiya xətti çəkilib, qaz, su, işıq hər birisi mövcuddur. Və onu da nəzərinizə çatdırım ki, dəyərli izləyicilərimiz, evimizin yerləşmə ünvanı Abşeron rayonu Masazır qəsəbəsində yerləşir və otaqların hər birisinin bölgüsü dəhliz vasitəsilə bölünür. Yəni radnoy 3 otaqdır. Baxın, gördüyünüz kimi bu açıq olan qapı sol tərəf qonaq otağı, yataq otağı, yataq otağı, sanitar qovşaq və mətbəximiz. Gördüyünüz kimi mətbəximiz genişdir. Yaşayışlı bir ev olduğu üçün, yəni mətbəx mebelidir, hamam aksesuarlarıdır, hər birisi quraşdırılıb. Yəni bu gün aldınız, sabah köçün yaşın, bu vəziyyətdədir. Pəncərəsi də yenə dediyim kimi təkrarçılıq olmasın. Bax, açıb göstərirəm ki, birbaşa öz həyət yanı sahəsinə açılır. Və keçək digər otaqlarımızla sizi tanış edim. Keçək qonaq otağımıza. Baxın, bu formada gözəl işıqlı bir qonaq otağı var və qonaq otağında işıqlandırma üçün iki pəncərədən istifadə olunur. Və baş tərəfdə və ayaq tərəfdə hər birisində gördüyünüz kimi pəncərə mövcuddur. Yaşayışlı bir evdir, döşəməsi laminatdır, tikilişi daş tikilidir, internet xəttinə kimi çəkilibdir. Gördüyünüz kimi və açıq rənglərdən istifadə olunub, evdə boğucu bir şey yoxdur və yataq otaqlarımız. Evimiz ümumilikdə 3 otaqdan ibarət, 1 qonaq otağı, 2 yataq otağı, mətbəx və sanitar qovşaqdan ibarətdir. Nəzərinizə çatdırım ki, 55 min manatla satışa çıxarılıb, real alıcılarla qiymətdə razılaşma olacaq. Torpağın da evində kupçası var ki, ipotekaya da sala bilərsiniz və çatışmayan məbləği banka qoya bilərsiniz. Qeyd edim ki, ətraf hamısı yaşayış, 55 min stat qiymət razılaşmaq olacaq, 3 otaq Abşeron rayonu Masazır qəsəbəsi. Daha ətraflı məlumat üçün evimizə baxış keçirməyiniz üçün 070 330 90 nömrəmizlə əlaqə saxlaya bilərsiniz.